Ben rayonun kalxoz bazarının yanında bina ve sahça çıxardı, 3-cü mərtəbədir. Sağ tərəfdə yataq otağı, 2-ci yataq otağı, qeyd etdiyim kimi 3-cü mərtəbədir. 5 otaqdan ibarətdir. Solda yenə yataq otağı. Geniş qonaq otağı. Enli koridoru var. Gördüyünüz gibi her tarafta 4 tane otaqdır. Geniş bir adet qonaq otağıdır. Koridor. Ayak yolusu. Hamamın kapil mislahlıdır. Mətbəxtdir. Beş otaq və enli koridordan ibarətdir. Bu ofisində Seydar Aliyev prospektində yerləşir. İki mərtəbəli binanın birinci mərtəbəsidir. Heydər Aliyev prospekti 61 nömrəli binadır. ...17 ildir bu işlə fəaliyyət göstərən rəsmi qaydada. Kirayə müqavilələri, beh müqavilələri, yəni peçatlı ştamplı, peçatımız, ştamplımız, nəzarət kitabçamız. Hər bir sənət rəsmi açdırılır. Əmlakınızın saçında gecikmələr varsa, bu ofisə müraciət edə bilərsiniz, gördüyünüz ofisə. Hər bir gördüyüm işin cavabdehliyinə özüm cavabdeyəm. Satışa qoyulan hər hansı bir əmlak bazar qiymətlərinə uyğun gələrsə, tez bir zamanda əmlakımızı bizim vasitəmizlə sata bilərsiniz.